Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'nin zelzeleden zarar gören Malatya şehrindeki Güven Qocalar evinin xesteleri kaldıkları binadan təxliyə edilib. Baku ve Türkiye kütləvi informasiya vasitelerine istinadən xəbər verir ki, soyuq havada çöldə xəstə və əlil vətəndaşlar videoya çəkən qocalar evinin əməkdaşı adiyyəti qurumlardan kömək istəyib. Son məlumata görə təbii fəlakət zamanı binaya heç bir ziyan dəymədiyi üçün xəstələr yenidən öz binalarına yerləşdirilib. Görüntüləri təqdim edirik.